Ermənistan bu dəqiqə öz fikrini, zikrini yükləyib məhz Rusiya, deməli, Ukrayna müharibəsinə. O müharibədən kim güclü çıxacaqsa, daha doğrusu qalib çıxacaqsa, o zaman da o tərəfi seçəcək. Tutaq ki, bu müharibədən Ukrayna qalib gəldiyi halda, yəni Rusiya işğal etdiyi Qırımı, Donbas, Luganskdan çəkilərsə, bu artıq Rusiyanın məğlubiyyəti deməkdir. Və o zaman heç şübhəsiz ki, Ermənistan rahatlıqla öz lövbərini Qərbin və yaxud Avropanın yanına atmış olacaq, yəni o tərəfə gecəcək. Və yaxud əksinə ola bilər, Rusiya hansısa formada, hər halda bu çox az ehtimal olunan bir şeydir, yəni qalib çıxarsa, o zaman yenidən qayıdacaq əvvəlki məkanına, yəni bunların, Rusların yanında olacaq. Mübariz bəy, bugün Ermənistan hökuməti Qərbin yanında olduğunu, Qərb yönlü siyasət yürütdüyünü deyirlər, amma Qərbi dalladır, Rusiyanı dalladır. Ermənistan İrana strateji ölkə deyir, amma Avropa İttifaqı missiyasını İranla sərhədlərə gətirməklə İranı da alladır. Yəni nə qədər xarici ölkələri allatsa, yalanları danışsa belə, yenə də bunun bir nəticəsi olacaq və Azərbaycan bu fürsətlərdən necə yararlanmalıdır? Baxın, deməli, sualınızın birinci hissəsində qeyd edək ki, mən qeyd etdiyim kimi, ermənilər o qədər ziqzaqvari siyasət aparır, o anlamaq olmur. Bir də görürsünüz, Qərbin və yaxud da... Yəni, bu uğurlu siyasətdir. Amerikanın, yox, uğurlu siyasət deyil, sonda onlar tapdaq altında qalacaq. Onsuz da, ümumiyyətlə, ermənilərin apardığı siyasətin sonu görsənmir. Yəni, o istər Rusiya, misal üçün deyim də, Rusiya qalib gəldiyi təqdirdə, Rusiya sonra, qalib olduqdan sonra basıb onlar gözünü çıxaracaq, bu bir. İkinci tərəfdən də yenə də Qərb. Qərb də özü yenə də bu Ermənistanı hansısa mənada cəzalandırmış olacaq. Çünki hal-hazırda baş verən proseslərin gedişində Ermənistanın mövqeyi bəlli deyil. Yəni, iki stola, gəh o stolda oturmaq istəyir, gəh bu birində. Yəni, manövrlar edir. Və bu da onların millət olaraq iki yüzlüyünü ortaya qoymuş olur. Çünki pozisiya, ümumiyyətlə, mövqe istər siyasət, istər həyat, istər şəxs fərd olaraq hər kəsin bir mövqeyi olmalıdır. Bu, ya bu istiqamətdə gedir və yaxud da bu. İki istiqamətdə getmək eyni zamanda mümkün deyil. Burada baxın, Ermənistan tutaq ki, son, elə dünən, ondan bir gün qabaq Roma statusunu qəbul etdi. Hətta dünənləri onun mətnini də deməli, çap etdilər, dərc etdilər. Həmin Roma statusunda, yəni beynəlxalq məhkəmədə Putini cinayətkar kimi deməli, tanımaq və həbs etmək məsələsi ortada durur. Baxın, bu günləri tutaq ki, həmin David Osilvan gələndə Ermənistan hakimiyyəti deyəcək bu qədər təpkinin, nə bilim, çətinliyin qarşısında, bax, görün, biz Rusiya qarşı bu, deməli, statusu məhkəməmiz təsdiq etdi. Əgər sabah tutaq ki, Putin İrəvana gəlmiş olsa, biz onu həbs edə biləcəyik. Yəni, belə bir manövrlar edərək özlərinə bəraət qazandırmış olacaq.